3 gün bundan qabaq demək olar ki, mən bu qorxulu qəbri təmizlik haqqında çəkib paylaşmışdım. Nəyə görə qorxulu deyirəm inşallah? Ona görə ki, mən maraqlanmışam, deyirlər ki, bu qəbrintilər İrana qədər ola bilər. Çünki baxıram ki, doğrudan həqiqətində belədir. Dənizin qırağı, qəbirstanlıq, bir daha sizə çatdırım ki, uşaqlar, işlərimlə bağlı biraz yubandım, gələ bilmədim. Təmizliyi saxlamışam sabahlarım saat 6 tamama. Kim əgər mənə yenə deyirəm, kömək eləmək istəyirsə, sabahlarım saat 6 tamamda olsun Coratın qəbirstanlığında. Yəni dediyim kimi, suyudur, əlcəyidir falan da hamısından özümü təmin edirəm. Sonunda onu demək istəyirəm ki, uşaqlar, yəni mən mərhumu at familiyasını hallandırmışdım. Gördüyünüz kimi yəsi çıxmadı. Gəlin əl-ələ verək, buranı təmizləyək. Allaha da xoş gedər, vallahi deyirəm. Yəni, yenə sizə deyirəm, hamımızın yerimiz buradır. Hamımızın yerimiz qəbirstanlıqda, hamımız o dünyaya gedəcəyik. Allah ölənlərimizə rəhmət eləsin, yerləri cənnət olsun inşallah.